xəbərin məqamlarını tutub, xəbəri yerindən və anında alırıq. Dünyada baş verənləri, ölkədə olanları evinə qədər gətiririk. Xəbəri axtarmağa ehtiyac yoxdur. ATV Xəbərin xəbər saatlarında xəbər özü səni tapacaq. Xəbərdən xəbərin olacaq. Aktual olaydan nə xəbər var? İdman meydançalarında hansı oyunlar gedir? Bəzən şərhsiz göstərib, bəzən müzakirə edirik. Ən qlobal mövzulardan havaya qədər hər şey. ATV-nin 2 saatlik xəbər efirində. Həftə 2-5 gün, saat 20-dən 22-yə qədər. ATV-nin xəbər vaxtında qarşınızdayıq. ATV Xəbər. Doğru və doğru xəbər.